Xəbərin doğru unvanı, ASTV Xəbərin növbəti buraxılışı efirdədir. Studiyada Lalə Məmmədovadır. Hər vaxtınız xeyir. Buraxılışımızın xülasəsi daha sonra studiyaya qayıdırıq və ətraflı. Prezident İlham Əliyev, Rəşad Tağıyevi, Şəmkir rayon icra hakimiyyətinin başçısı, Rafiq Cəlilovu, Cəllabad rayon icra hakimiyyətinin başçısı təyin olunmaları ilə əlaqədar video formatda qəbul etdi. Hər kəs indi görür ki, qanundan yuxarı heç kim dayana bilməz və burada hər kəs qanun qarşısında bərabərdir. Heç kimdə immunitet yoxdur, ola bilməz. Tərtərdə vətən müharibəsi zamanı zərər görən məktəblər təmir olunur. Şıxaq 1 saylı məktəbin şagirdləri onlar üçün inşa olunmuş yeni modul tipli məktəbdə təhsil alacaqlar. Hansı hallarda valideynlər övladlarını məktəbə göndərməyə bilər? Bizim həyat layihəsi çərçivəsində növbəti avadlaşdırılmış həyat sakinlərin istifadəsinə verildi. 2000 kvadrat metr ərazidə yaşılıq zolağı salınıb, 300 ağaç əkilib. Prezident İlham Əliyev, Rafiq Cəlilovu, Cəlabad rayon icra hakimiyyətinin başçısı, Rəşad Tağıyevi, Şəmkir rayon icra hakimiyyətinin başçısı təyin olunmaları ilə əlaqədar video formatda qəbul edib. Siz Cəlabad və Şəmkir rayonlarının icra başçıları vəzifələrinə təyin edilirsiniz. Sizə böyük etimad göstərilir. Ümid edirəm ki, bu etimadı siz doğrulacaqsınız. Cəlilabad və Şəmkir rayonlarının sosial-iqtisadi inkişafı üçün son illər çox böyük işlər görülüb. Dövlət investisiya proqramlarının icrası nəticəsində əsas infrastruktur layihələri icra edilib, ya da ki, bu layihələrin icrası başa çatmaq üzrədir. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramlarının icrası çərçivəsində hər iki rayonda böyük abadlıq işləri aparılıb və demək olar ki, əsas infrastruktur layihələri icra edilmiş hesab oluna bilər. Hər iki rayonda elektrik təsərrüfatı tamamilə yenilənib və elektrik enerjisinin təchizatında hər hansı bir problem yoxdur. Qazlaşma işləri sürətlə aparılmışdır. Cəlilabad rayonunda qazlaşmanın səviyyəsi 90%-dan çoxdur. Şəmkir rayonunda isə 100%-a yaxınlaşır. Mən də bu hesab edirəm ki, son illər ərzində bölgələrdə aparılmış işlər arasında xüsusi yerə layiq olan işlərdir. Çünki təbii qazla vətəndaşlarımızı təmin etmək bizim əsas vəzifələrimizdən biri idi və bugün ölkə üzrə təbii qazla təchizat 96-97%-a çatıbdır və bu göstəriciyə görə dünya miqyasında Azərbaycan ən qabaqcıl yerlərdədir. Mənim iştirakımla Cəlilabad və Şəmkir şəhərlərinin içməli su layihələri mərasimləri həyata keçirilmişdir. Şəhərlərə 2013 və 2017-ci illərdə içməli suyun verilməsi də böyük hadisə idi. Eyni zamanda bir çox kəndlərdə bu problem öz həllini tapıb. Su varma ilə bağlı böyük işlər görülüb, bir çox arteziyan quyuları qazılıb, eyni zamanda Şəmkir rayonunda böyük su ambarı tikilib, Şəmkirçay su ambarı, hansı ki, həm Şəmkir, həm qonşu rayonların meliorativ tədbirlərin görülməsi üçün yeni imkanlar yaradıb, eyni zamanda su varılan torpaqların ölçülərini, miqyasını böyük dərəcədə genişləndirib. Sosial infrastrukturla bağlı böyük işlər görülübdür. Hər iki rayonda 120-yə yaxın məktəb tikilib və ya əsaslı təmir edilib. İki böyük həstəxana inşa edilib, 190 və 145 yerlik. Bundan əlavə Cəlilabadda müalicə diaqnostika mərkəzi inşa edilib. İki böyük olimpiya kompleksi
istifadə verilib. Yəni, sosial və infrastruktur layihələrin icrası göz qabağındadır. Və əlbəttə ki, rayonların uğurlu inkişafı üçün bu əsas zəmin yaradır. Çünki əgər bu ilkin addımlar atılmasaydı, rayonların inkişafından söhbət gedə bilməzdi. Və bütün bu işlər dövlət büdcəsi hesabına və mənim göstərişimlə, mənim tərəfimdən təsdiq edilmiş regionların sosial-iqtisadi inkişafı dövlət proqramları çərçivəsində edilibdir. Və Cəlilabad və Şəmkir rayonlarına icra başçıları təyin olunarkən onlara göstəriş vermişdi ki, siz artıq yerlərdə qalan məsələləri həll edin. Əsas böyük işlər görülüb, çox gözəl zəmin yaradılıb. Siz isə gündəlik həyatda elə işləyin ki, elə çalışın ki, həm vətəndaşlar sizdən razı olsunlar, həm rayonların inkişafı sürətlə getsin və təşəbbüs göstərin, investorları cəlb edin, sahibkarlara şərait yaradın. Ancaq əfsuslar olsun ki, real həyatda biz bunun tam əksini gördük. Və bunun nəticəsində və eyni zamanda buraxılmış ciddi nöqsanlar, pozuntular və rüşvətxorluq, korrupsiya hallarına görə həm Cəlilabad, həm Şəmkir rayonlarının keçmiş icra başçıları cinayət məsuliyyətinə cəlb olunmuşlar. Və hər kəs indi görür ki, qanundan yuxarı heç kim dayana bilməz və burada hər kəs qanun qarşısında bərabərdir. Heç kimdə immunitet yoxdur, ola bilməz və bütün dövlət məmurlarını vəzifəyə təyin edərkən mən bu tövsiyələri verirəm. Ancaq sizdən əvvəl bu vəzifələrdə çalışmış insanlar ancaq şəxsi mənafeyini güdürdülər. Talançılıq, rüşvətxorluq, korrupsiyaya qurşanmışdılar. İnsanlara laqeyd yanaşırdılar. Rayonlar qarşısında duran gündəlik problemlərlə yox, öz şəxsi problemləri ilə, şəxsi biznesləri ilə məşğul idilər. Və əlbəttə ki, insanların haqlı narazılığına səbəb olmuşdur. Və bütün bu faktlar üzə çıxandan sonra, əlbəttə ki, hər iki icra başçısı öz vəzifələrindən azad edildi və indi qanun qarşısında onlar cavab verəcəklər. İstintaq gedir, istintaq hər şeyi göstərəcəkdir. Ancaq ilkin məlumatlar, o cümlədən sübutlar və istintaq materialları demək əsas verir ki, bu insanların cinayət məsuliyyətinə cəlb edilməsi tam əsaslı idi. Son illər ərzində bir çox yüksək vəzifəli məmurlar yerli və mərkəzi icra orqanlarının rəhbərləri, eyni zamanda sabiq rəhbərlər, nazirlər, icra başçıları, digər yüksək vəzifəli məmurlar cinayət məsuliyyətinə cəlb edilmişdir. Nəyə görə? Törətdikləri cinayətlərə görə, əməllərə görə. Və hər kəs bilməlidir ki, heç kim məsuliyyətdən canını, yaxasını qurtara bilməz. Və bunu mən dəfələrlə demişəm, bir də demək istəyirəm, sizə də deyirəm və bugün bütün digər məmurlara deyirəm. Əgər məmurlar öz işində yenə də bu çirkin əməllərdən əl çəkməsələr, onların da aqibəti eyni olacaq. Və hətta çıxışlarımın birində demişdim ki, əgər təmiz işləmək istəmirsinizsə, getməyin bu işlərə, razılıq verməyin, yoxsa bədbaxt olacaqsınız. Əgər siz bu məsuliyyətin altına girirsinizsə, onda, bax, dediyim kimi, qanun çərçivəsində işləməlisiniz və bu yüksək etimadı doğrultmalısınız. Və elə işləməlisiniz ki, vətəndaşlar sizdən razı olsunlar.
Yoxsa indi istintak materiallarının bir çoxunda göstərilir ki, bir neçə rayonun icra başçıları hətta ən sosial cəhətdən həssas təbəqənin nümayəndələrindən də pul, rüşvət almışlar. Mənim təşəbbüsümlə işsizliyin səviyyəsini azaltmaq üçün, xüsusilə dünyada gedən böhranlı vəziyyəti nəzərə alaraq, sosial-iqtisadi böhran, pandemiya dövrünü nəzərə alaraq, mənim təşəbbüsümlə indi minlərlə, 100 minə yaxın ödənişli ictimai işlər açılıbdır. Ən həssas təbəqə üçün və orada məvacib minimum əmək haqqına bərabərdir. Bunları da çox görüblər bu insanlara. Və onların da ödəniş kartlarını öz kabinetlərində saxlayaraq oradan pul çəkmişdir. Yəni, bu qədər vicdansızlıq ola bilərmi? Məşhur video kadrlar var. Heydər Əli Fondu tərəfindən dəstəyə, sosial müdafiəyə ehtiyacı olan ailələrə göndərilən humanitar yardımın da dalına keçirlər. Və bu video kadrlar var. Hər kəs bunu görüb və nifrət edib bu adamlar. Ki, nə qədər yardım göndərilib, bunun filan faizini götürək, bazarda sataq. Ha, bu qədər alçaqlıq ola bilər, vicdansızlıq ola bilər. Ha, bu insanlar özlərini biabır edirlər. Bizim iqtidarımıza ləkə vururlar. Və əgər kimsə hesab edir ki, bu onlar üçün nəticəsiz qalacaq, səhv edir. Mən hesab edirəm ki, artıq hər kəs başa düşüb ki, dövlət məmuru nümunə olmalıdır. Dövlət məmurunun fəaliyyətindən yerlərdə insanların dolanışığı, insanların rahatlığı aslıdır. Və onlar elə işləməlidirlər ki, daim insanlarla bir yerdə olsunlar. Mənim tövsiyələrimin içində bu tövsiyədə xüsusi yer tutur həmişə. Sizə də deyirəm, siz insanların içində olmalısınız. Onlarla daim təmasda olmalısınız, onların qayğıları ilə yaşamalısınız və imkan daxilində çalışmalısınız ki, onlara kömək edəsiniz. Və eyni zamanda rayonların inkişafı ilə bağlı, yenə də deyirəm, dövlət tərəfindən, mərkəzi icra orqanları tərəfindən böyük işlər görülüb, işlərin böyük hissəsi görülüb. İndi siz yerlərdə elə işləyin ki, rayonlar daha sürətlə inkişaf etsin. İndi bizim bir çox rayonlarımız artıq dotasiya almır mərkəzdən. Ancaq 10 il bundan əvvəl demək olar ki, rayonların mütləq əksəriyyəti dotasiya alırdı. Nə üçün? Çünki yerlərdə yığılan vəsait məmurların cibinə gedirdi. Dövlət xəzinəsinə, dövlət büdcəsinə yox, məmurların cibinə. Və gecə-gündüz elə burada qapılarda deməli, fırlanıb hansısa maddi dəstək, maddi yardım istəyənlərin sayı kifayət qədər çox idi. İcra başçıları nəzərdə tuturam. Amma indi aparılan islahatlar nəticəsində bir çox rayonlar artıq dotasiya almır və biz elə etməliyik ki, ümumiyyətcə yerlərdə, bütün rayonlarda artıq yerdə yığılan vəsait hesabına rayonların inkişafı təmin edilsin. Əlbəttə, biz hər bir rayonun inkişafı ilə bağlı lazım addımları atacağıq və əsas infrastruktur layihələrinin başa çatması o demək deyil ki, biz bu maliyyə və maddi dəstəyi kəsəcək. Yox, verəcəyik ancaq məqsəd yönlü şəkildə. Verəcəyik ancaq bütün qaydalar nəzərə almaq şərti ilə. Bir də həbs edilmiş icra başçıları, təkcə bu Cəlilabad, Şəmkir rayonlarından söhbət getmir, digər rayonlarda da tender prosedurlarını köbutcasına pozurdular.
Yəni tenderlərin qalibləri dövlət xətti ilə aparılan layihələrin icrası ilə əlaqədar, o dövlət alışların icrası ilə əlaqədar tenderlərdə adətən bir neçə icra başçısına ya da ki onun müavininə yaxın olan şirkətlər qalib gəlirdilər. Nə üçün? Çünki burada da rüşvətxorluq və mənimsəmə halları kütləvi xarakter alırdı. Və bu da dövlət büdcəsinə böyük ziyandır. Əgər korrupsiya, rüşvətxorluq halları olmasaydı, baxın, nə qədər bizim dövlət büdcəmiz artardı, nə qədər bizim imkanlarımız genişlənərdi. Və biz bugün aparılan islahatlar nəticəsində əldə edilmiş əlavə mənfəəti ilk növbədə insanların həyat səviyyəsinin yaxşılaşmasına yönəldirik. İndi ilin 9-cu ayıdır. Ancaq dövlət büdcəsində profisit yaranıb, şəffaflıq nəticəsində, islahatlar nəticəsində və bunun böyük hissəsini biz yenə də insanların sosial müdafiəsinə yönəldirik. Eyni zamanda siz çalışmalısınız ki, rayonlara investisiyaları cəlb edəsiniz, həm yerli, həm xarici. Burada da fəallıq göstərilməlidir. Çünki özəl investisiyalar olmadan ölkəmiz istədiyimiz qədər inkişaf edə bilməz. Dövlət hər şey öz boynuna ala bilməz. Onsuz da dövlət investisiya xətti ilə bütün bu quruculuq, abadlıq işləri bütün ölkə üzrə görülmüşdür. Və sahibkarlara şərait yaradılmalıdır. Sahibkarlara imkanlar verilməlidir ki, gəlsinlər, öz vəsaitlərini qoysunlar, iş yerlərini yaratsınlar. Ancaq bəzi hallarda iş görmək istəyən sahibkar problemlərlə üzləşir, ona qarşı hansısa əsassız tələblər qoyulur, ondan pay istənilir və sahibkar da küsüb gedir və ümumiyyətcə nə iş yeri yaradır, nə müəssisə yaradır, çıxıb gedir. Bu hallar da var, buna da son qoyulmalıdır. Sahibkar əmin olmalıdır ki, o ancaq dövlətin vergisini ödəməlidir. Vəssalam, xüsusilə nəzərə alsaq ki, həm Cəlilabad, həm Şəmkir rayonlarının çox böyük potensialı var, münbit torpaqları var, insan resursları var, hazırlıqlı kadr potensialı var. Hər iki rayonun əhalisi də kifayət qədər böyükdür digər rayonlarla müqayisədə. Və çox böyük sənaye və kənd təsərrüfatı, turizm potensialı var. Bunlardan səmərəli şəkildə istifadə etmək lazımdır. Baxın, dövlət hər şeyi edib, gözəl yollar çəkilib, qaz xətləri, elektrik xətləri, su varma, su anbarları, xəstəxanalar, məktəblər, idman qurğuları, qalan işləri yerlərdəki rəhbərlər etməlidirlər. Ona görə bu da sizə verdiyim tapşırıqlardan biridir və elə işləməlisiniz ki, bir də demək istəyirəm ki, həm insanlar sizdən razı olsunlar, rayonlarda işlər yaxşı geçsin, inkişaf olsun, quruculuq olsun, abadlıq olsun və belə olan halda məndən siz yüksək qiymət alacaqsınız. Əks təqdirdə sizi nələr gözləyir, sizdən əvvəl işləyənlərin aqibəti sizin daim gözünüzün qabağında olmalıdır. Mən ümid edirəm ki, siz mən deyən kimi işləyəcəksiniz. Eyni zamanda Cəlilabad və Şəmkir rayonlarının sakinləri, fəallar gərək daim sizin fəaliyyətinizlə bağlı öz təhlilini aparsınlar və ictimai nəzarət güclü olmalıdır. İctimai nəzarətin gücləndirilməsi üçün siz yerlərdə təşəbbüs göstərməlisiniz ki, fəallar bu quruculuq, abadlıq işlərinə qoşulsunlar və eyni zamanda dövlət orqanlarında təmsil olunan
məmurların işi də elə şəffaf olmalıdır ki, ictimai nəzarət də bunu təsdiqləsin. Onsuz da bizim kifayət qədər informasiya mənbələrimiz var və əgər nəysə orada düzgün istiqamətdə getməsə, əyri yolla kimsə getsə, ondan biz gec-tez xəbər tutacağıq. Ona görə bu da nəzərə alınmalıdır. Sizə mən bir daha demək istəyirəm ki, böyük etimad göstərilir və ümid edirəm ki, bu etimadı siz öz işinizlə doğrulacaqsınız. Cənab Prezident, sizin mənə göstərdiyiniz yüksək etimada görə dərin minnətdarlığımı bildirirəm sizə. Çox təşəkkür edirəm. Göstərdiyiniz etimadı, sizin dəstəyinizə arxalanaraq yüksək səviyyədə doğrulacağıma söz verirəm. Çox sağ olun. Mən də öz növbəmdə sizin mənə göstərdiyiniz yüksək etimada görə sizə təşəkkür edirəm. Eyni zamanda qeyd etmək istərdim ki, mən bunu yüksək etimada yanaşı, yüksək məsuliyyət kimi də qəbul edirəm və söz verirəm ki, rayonun iqtisadi, sosial mədəni inkişafının təmin olunmasında öz əlindən gələnimi əsirgəməyəcəm. Bir daha sizə dərin təşəkkürümü bildirirəm yüksək etimada görə. ASTV xəbərə baxırsınız. Tərtər Vətən müharibəsi zamanı ən çox zərər görən rayondur. Keçmiş cəbhə xəttinə yaxın olduğundan müharibənin ilk günündən Ermənistan silahlı qüvvələrinin hədəfinə çevrilib. Rayonun yaşayış məntəqələrinə 17 minə yaxın mərmi düşüb. Nəticədə məktəblərə də ziyan dəyib. Ona görə də müharibədən sonra başlanan tikinti və təmir bərpa işləri təhsil ocaqlarını da əhatə edir. Əməkdaşımız Elnur Tofiqin reportajını izləyək. Vətən müharibəsi zamanı Tərtərdə ziyan görən 6000-ə yaxın yaşayış və qeyri-yaşayış obyektləri arasında 18 məktəb var. 3-ü Tərtər şəhərində, 2-si rayonun qəsəbələrində, 13-ü kəndlərdədir. Artıq həmin təhsil ocaqlarının 16-sında təmir və bərpa işləri yekunlaşıb. Hamısı müəllim və şagirdləri qarşılamağa hazırdılar. Vətən müharibəsi zamanı məktəbimizə 2 ədəd top mərmisi düşmüşdü. Demək olar ki, məktəbimiz tamamilə yararsız bir vəziyyətdə idi. Məktəbdə heç cürə tədris etmək mümkün deyildi. Lakin müharibə başa çatdıqdan sonra, 44 günlük müharibə başa çatdıqdan sonra dərhal məktəbimizdə əsaslı təmir başladı. Təmir demək olar ki, yüksək səviyyədə aparıldı. Müharibə zamanı məktəblərdən ikisi tamamilə dağıdılıb. Tədris prosesi onlayn qaydada aparıldığından çətinlik yaşanmayıb. Bu müddət ərzində məktəblərdən biri yenidən tikilib. Dərs ilinin ilk günü istifadəyə veriləcək. Qarşında dayandığımız bu tikili 44 günlük vətən savaşına qədər Şıxarx 1 saylı məktəb olub ki, şagirdlər burada təhsil alıb. Amma savaş zamanı qarşı tərəfin artilleriya atışları ilə məktəb binası demək olar ki, tamamilə yararsız vəziyyətə düşüb. Amma qarşıdan yeni tədris ili gəlir. Bu il Şıxarx 1 saylı məktəbin şagirdləri onlar üçün inşa olunmuş yeni modul tipli məktəbdə təhsil alacaqlar. Biz çox narahatçılıq keçirdik ki, yeni tədris ilində biz necə dərs keçəcəyik, harada keçəcəyik, nə tər olacaq bizim vəziyyətimiz. Ancaq çox yaxşı oldu, şəraiti çox gözəldir, istilik sistemi də vardı, sinif otaqlarımız da çox yaxşıdır. Hətta 6 sinifimiz buradaydısa, 12 sinifimiz indi yeni məktəbdədir. Dağıdılan məktəblərdən ikincisi 5 saylı məktəb üçün də yeni bina inşa olunacaq. 5 saylı məktəbin hələ tikilişinə yanvar ayından başlanması nəzərdə tutulur. O tədrisini 1 saylı tam orta məktəbi davam etdirəcək. Amma digər məktəblərdə artıq təmir bərpa işləri başa çatmışdır. Məktəblərimiz yeni tədris ilinə hazırdır. Qeyd edək ki, Vətən müharibəsi zamanı düşmənin raket və artilleriya atəşinə məruz qalan digər şəhər və rayonlarda da məktəblərin əksəriyyəti bərpa olunub. Hələ tikintisi yekunlaşmayan təhsil ocaqlarının şagirdləri isə təhsillərini müvəqqəti olaraq digər məktəblərdə davam etdirəcəklər. Elnur Tofiq, Elmin Zöhrəboğlu, Vəfa Ağabalayeva, Xəbərlər. Qarabağ boyda qələbə ilə 30 illik ağrıya qanı canı bahasına məlhəm oldu şəhidlər. Bugün onlardan birinin, Kəmaləddin Məmmədzadənin doğum günüdür. Xatirə lövhəsinin açılışı olan şəhidimizi yaxından tanıyaq. Vətən yarasına məlhəm olan igidlərdən biri Kəmaləddin Məmmədzadə. Bugün onun 22 yaşı tamam olur. Ailəsi, dostları, onu sevən hər kəs qeyd edir bugünü. Bircə arzularını, gələcəyini vətənə qurban verən
canından keçib yurda can olan Kemaleddin'dən başqa. Şəhid Kemaleddin Məmmədzadə 1999-cu ildə anadan olub. Vətən müharibəsi zamanı həqiqi hərbi xidmətdə olan qəhrəmanımız elə ilk gündən döyüşlərə qatılıb. Füzuli, Cəbrayıl, Zəngilan Qubadlının azad olunmasında xüsusi fədakarlıq göstərib. Altısı idi, Zəngələ deyildi, ata, birinci əskərəm ki, Şuşada İsa bulağından su içmişəm. Şuşada İsa bulağından. Belə bir ifadə istəyir. Özə fəxrlə dedi, inansız, biz burada düz deyib, ürəyimiz partiydi, Şuşa alınıb, mən balam gedib Şuşaya çıxıb. Ayın 8-i Şuşa uğrunda gedən ağır döyüşlərdə qəhrəmancasına balam şəhidlik zirvəsinə uzaldı. Şəhid anası məğrur, qürurlu, üzündə təbəssümlə bəhs edir oğlundan. O da fəxr edir. Fəxarət hissi kədərini, məyusluğunu üstələyir. İndi onun üstündə əsdiyi, gözündən kənara qoymaq istəmədiyi oğlu bu vətən üçün canından keçib. Bəlkə də elə buna görə bu məmləkət anaların vətənidir, ana vətəndir. Həm oğlumu itirmişəm, həm dostumu itirmişəm. Belə oğul başqa şeydir ana üçün. Çox mənim üçün qürur vericidir. Şəhid anası olmaq, Kemaleddin mənim adımı yüksəltdi. Kemaleddin öz adını mənə elə deyir, həmişə mənlə fəxr eləsən, bu oğulla fəxr eləsən, həmişə fəxr eləsən. Məqdən belə gözləmirdim belə fəxr eləməyi. Söz əlacsız yaddaşımı itirdim. Qardaşımsız mən dünyamı itirdim. Bu sətirlər bacısının şəhid qardaşına həsr etdiyi şeirdəndir. Onun şəhid olması o demək deyil ki, mənim üçün o yoxdur. Ruhən hiss edirəm, həmişə yanımda olur, həmişə dəstək olur mənə. Hər bir işimdə, hər bir çətinliyimdə. O yəni şəhid olmağın əslində bir daha var olduğunu sübut edir mənim üçün. Uşaq vaxtından həmişə deyirdi, həmişə mənlə qürur duyarsınız, həmişə mənlə fəxr edəcəksiniz. Elə də oldu. Təkcə ailəsi, qohumları, dostları yox, bütün Azərbaycan fəxr edir indi onunla. 21 illik həyatına qərinələr, əsrlər boyu danışılacaq qəhrəmanlıq sığdıran Kemaleddin Məmmədzadə vətən uğrunda. Cəsur döyüşçü Şuşanın azad olunmasına görə, Qubadlının azad olunmasına görə, Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub. Canı ilə, qanı ilə vətən yazan şəhidin 22-ci doğum günündə də hamı işığına yığılmışdı. Sinif yoldaşları, dostları, müəllimləri, qohumlar. Hər biri şəhidin Xətai rayonundakı xatirə lövhəsinin açılışında qürurla danışırdı. Onun səmimiliyini, mehribanlığını, torpaqsevərliyini, böyüyə hörmətini dilə gətirirdilər. Öz üzərində çalışmaqdan ötürü həmişə çalışırdı ki, irəli getsin, çalışırdı ki, uşaqlar onu sevsinlər və o uşaqların sevimlisi olsun. Necə ki, ətrafdakı uşaqların qayğısını çəkməyə bacarırsa, necə də vətənin qayğısını, dərdini özünə bir borç verdi. Axırıncı dəfə danışdığımız parkda oturanda zəng eləmişdi ki, bəs hər şey yaxşıdır, qaydasındadır. Danışıqdan hiss olunur ki, yəni, əvvəl kimi Kemaleddin bu saf, təmiz qəlbli olduğu kimi qalıbdır, amma daha da vətən hissi içində bir-birindən daha da coşubdur. Dünənimizin qəhrəmanlıq simvolu, bugünümüzün qeyrət salnaməsi. Sabahımızın əbədi örnək təmsilçisi, şəhidim. Ucalığa, azadlığa can atan qəlblərimizin əbədi sakininə çevrildin. Vətən səni heç vaxt unutmayacaq. Səkinə Hacıyeva, Heydər Rəsulov, Toğrul Quluzadə, Fatimə İsmailova, Xəbərlər. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirik və davam edirik. Azərbaycan xalçaları bir neçə gün Rusiya paytaxtını bəzəyəcək. Moskvada keçirilən Heim Tekstil Raşa 2021 sərgisində xalçalarımız ilk dəfə nümayiş olunur. Azərbaycan sərgidə Made in Azərbaycan vahid ölkə stendi ilə təmsil edilir. İndi Moskvaya bağlanırıq. Sərgi haqqında ətraflı məlumatları bizə Rusiya təmsilçimiz Zakir Musayev çatdıracaq. Hər vaxtınız xeyir Zakir. Eşidirik sizi. Hər vaxtınız xeyirli ailə. Bəli, sizin də qeyd etdiyiniz kimi sentyabrın 16-sına kimi davam edəcək beynəlxalq sərgidə ölkəmiz ilk dəfədir ki, iştirak edir. İqtisadiyyat Nazirliyinin dəstəyi Azərbaycanda ixracın və investisiyaların təşviqi fondunun təşkilatçılığı ilə bu dəfə sərgidə Azərbaycan vahid ölkə stendi ilə təmsil olunur. Azərbaycan xalçaları ilə yanaşı yeni dizayn üslubunda toxunan modern tərzli əl xalçaları da bu dəfə sərgidə təqdim edilir. Qeyd edim ki, sərgiyə gələnlər modern üslubda əl işi olan məhsullarla tanış olub. Həmçinin qədim Azərbaycan
xalçaçılıq sənəti nümunələrini seyr edə biləcəklər. Bundan başqa bildirim ki, sərgidə dünyanın hər yerindən tekstil sahəsində fəaliyyət göstərən şirkətlər də öz məhsullarını təqdim etmək imkanını qazanıblar. Həmçinin təcrübə mübadiləsi də aparacaqlar və yeni əməkdaşlığın qurulması imkanını əldə edəcəklər. Sonda bir məsələni də diqqətinizə çatdırım ki, sentyabrın 16-sına kimi davam edəcək sərgiyə artıq qonaqların böyük marağı var və bildirim ki, Azərbaycan Vahid ölkə stendi olan Azərbaycan stendi buradakı iştirakçılar tərəfindən böyük marağa səbəb olubdur. Sözsüz ki, sərgi barədə ətraflı xəbərlərin növbəti buraxılışlarında ətraflı reportajımız olacaqdır. Hələlik isə mənim çatdırmaq istədiklərim bunlardan ibarət idi. Lalə, söz yenidən sizdədir. Təşəkkür edirik Zakir. Xatırladaq ki, Moskvadan bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Zakir Musayev bizə orada keçirilən beynəlxalq sərgi haqda ətraflı məlumatları çatdırdı. Heydər Əliyev Fondunun vitse-prezidenti, Aidiyə İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən Bizim Həyat layihəsi çərçivəsində növbəti abadlaşdırılmış həyət sakinlərin istifadəsinə verilib. Əməkdaşımız Nuray Mustafanın reportajını izləyək. Abadlaşan növbəti həyət paytaxtın Suraxanı rayonu Yeni Günəşli 5-ci yaşayış massivində 1814 nəfər sakinin yaşadığı 1-5 saylı binaları əhatə edir. Bura abadlaşdırılarkən bütün yaş kateqoriyaları nəzərə alınıb. Eyni zamanda mövcud yaşılıqlar bərpa olunub, yeni 2000 kvadrat metr ərazidə yaşılıq zolağı salınıb, 300 ağac əkilib. Həyətdə əlil və sağlamlıq imkanları məhdud olan insanların rahat hərəkəti nəzərə alınıb. Burada müxtəlif idman qurğuları, futbol, şahmat və oyun meydançaları salınıb. Yeni həyətin ərazisində 11 ədəd söhbətgah, yeni oturacaqlar, tullantılar üçün qutular quraşdırılıb. Eyni zamanda mühafizə kameraları, yeni işıqlandırma dirəkləri, yanğın hidrantları yerləşdirilib, binaların fasadı, dam örtükləri və giriş hissələri təmir olunub. Heç bir şey yox idi. Əvvəl heç bir şey yox idi. Gördüyünüz indi hər şey var. İndi uşaqlar üçün oyuncaq. Nə bilim, maşınlar üçün park yeri, asfalt, örtüklər, nə bilim, babalı, bunların hamısı gördüyünüz təzə, hamısı təzə olub, yeni olub. Əvvəllə həyatda işıq yox idi, gedirdim bir əyğun düşürdü dəriyə, bir əyğun təpiyə. İndi maşallah hər yan çırçılaban, asfalt, düz yol, düz gözəllik, hər şey, or, bundan yaxşı şərait nə ola bilər? Burada hərək belə bir şərait olmamışdı, hər olanda bir hissə olmuşdu. 10 kvadrat yeri, 15 kvadrat yeri eləyirdi, amma burada kütləvi sürədə böyük bir məhlənin birinci, o yaşıllaşdırma hələ birinci şey olmamışdı. Bütün şəraitlərindən bir yerdir. Birinci dəfədir birinci. Məsələn, uşaq oyuncaqları yox idi, burada oturacaqlar yox idi. Bunlar, ağaçlar yaxşı, böyük ağaçlar vardı, az əkilmişdi, amma birinci yox idi da. Bizim həyət layihəsinin əsas məqsədi Bakı həyətlərinin ekoloji cəhətdən təmiz və abad edilməsi, yaşıllıqların bərpası, sağlam həyat tərzinin formalaşdırılması və sakinlər üçün təhlükəsiz, rahat şəraitin yaradılmasıdır. Layihənin paytaxtın bütün rayonlarında həyata keçirilməsi nəzərdə tutulur. Sakinlərdən abadlaşdırılmaya ehtiyacı olan həyətlər haqqında məlumat və tövsiyələrin Aidiyə İctimai Birliyinə təqdim edilməsi xahiş olunur. Nuray Mustafa, Atababa Vəliyev, Xəbərlər. Valideynlər iki halda övladlarını məktəbə göndərməyə bilərlər. Birinci hal, yoluxma sayının yüksək olduğu zonaya görə olacaq. Həmin zonada yaşayan valideynlər ərizə yazaraq övladını məktəbə göndərməyə bilər. İkinci halda isə evlərində koronavirus xəstəsi olan yaxud hər hansı respirator virus infeksiyası olan valideynlər övladını məktəbə göndərməməlidir. Eləcə də xəstəlik barədə məktəb rəhbərliyinə məlumat verməlidirlər. Yeri gəlmişkən, dünyada yeni növ koronavirusa təsdiqlənmiş yoluxma sayı 226 milyon 200 mini ötüb. Rəsmi statistikaya görə indiyədək yoluxanların 4 milyon 654 mindən çoxu bu infeksiyanın qurbanı olub. Dünya Səhiyyə Təşkilatının rəhbəri yenidən vaksinlərin qeyri-bərabər paylaşdırılmasını tənqid edib, Yaponiya isə bu mövzuda nümunəvi addım atıb. We have Sophie McKenna. Vaksinlərin paylaşdırılmasındakı sarsıdıcı qeyri-bərabərlik kollektiv vicdanımızda bir ləkədir. Dünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus qurumun Avropa Regional Komitəsinin 71-ci sesiyasında belə deyib. Təşkilat rəhbəri indiyədək dünyada 5,5 milyard vaksin vurulduğunu, lakin onun 80%-nin gəlirləri orta səviyyədən yüksək olan ölkələrin payına düşdüyünü bildirib. Biz bu qədər səhiyyə işçisi və həssas kateqoriyadan olan insanların peyvəndin ilk dozasını gözlədiyi halda sağlam insanlara bu booster dozanın vurulmasını istəmirik, deyə Ghebreyesus əlavə edib.
Yeri gelmişken Japonya hükümeti regiondaki qonşu ölkələrə yardım üçün əlavə vaksin dozalarının göndərilməsinə qərar verib. Tayvana 500 min doza, Vietnama 300 min doza, Tayland və Bruneyə isə 100 min doza peyvənd göndəriləcək. Peyvənd olunmayanlara qarşı məhdudiyyətlərin tətbiqi də davam edir. Braziliyanın Bahia ştatında ictimai yaşayış obyektlərinə daxil olmaq üçün vətəndaşlardan rəqəmsal vaksinasiya pasportu tələb ediləcək. Bu barədə ştatın qubernatoru məlumat verib. Yerli icra orqanları ştatda vaksinasiya prosesini sürətləndirmək və tədricə məhdudiyyətləri aradan qaldırmaq niyyətindədir. Xabər Əliyeva, Fərdə Abbasova, Xəbərlər. ASTV Xəbər komandası növbəti buraxılışını saat 16-da təqdim edəcək. Nəzərdən qaçırmayın. Görüşürüz.